Ama biz bugün sizden indi burada söhbət elədiyimiz məqamda belə ordumuz ora daxil olub azad eləmək hüququ var. Heç kim də bizə heç nə deyə bilməz. Macronundan tutun Bidenine qədər, Blinkendən Van der Leyenine qədər. Heç kim bizə heç nə deyə bilməz. Çünki biz öz torpağımıza, öz suverenliyimizi bərpa edirik. Heç kim də buna müdaxilə edə bilməz. Ama bakın, deyir ki, verməyək. Və 6 kəndi qardaşı yaxşı verməyək nə demək? Demək müharibə eləmək istəyirsən. Mən oturub gözləməliyim İran sənə silah versin, Hindistan sənə silah Biz versin, axı deyirik Fransız. potensialı yoxdur bunların müharibə etmək lüksü yoxdur. Siz Sen, demişkən Paşinyan da gedir cəmaatı qorxudur ki, abi. Amma biz niyyətlə burada Hindistan sənə silah Biz axı versin, deyirik Fransız. potensialı yoxdur bunların müharibə etmək lüksü yoxdur. Siz Sen, demişkən Paşinyan da gedir cəmaatı qorxudur ki, abi. Amma biz niyyətlə deyil. Buradan Demək olsa olar da. Yaxşı, əgər belə bir şey varsa Paşinyan niyə əhalini inandırmağa çalışır ki və onları razı salmağa çalışır ki, müharibə etmək Biz İndi çıxmalıyıq belə buradan. bir şey deyim. Tamaşadır mı? Yəni kocuk Paşinyan qamçı. zaman kazanır. Senin sıxan, Paşinyan zaman kazanır. Paşinyan bilir ki, bugün müharibə eləsə məğlub olacaq. Amma Təbii. Paşinyana zaman lazım. Yaxşı, sən getmişsən 6 kəndi cəmaat deyirsən, boşaldın filan. Cəmaat göstərir də bu Azadlıq Radiosunun yerli Reportajı var xidməti. idi, bəli. Ki, orada işim yaşamır. Yaşamır, bəli. Deyir, biz Ki, tək orada bir qoyun çocuk. inək zad otarıq, qoyunumuzu, inəyimizi otarıq. Biz de bilirik ki, ora Azərbaycan ərazisidir, biz heç orada evdə tikmə. Yaxşı, boş yerdə Sən əhalin yox bir şey yox. Uzaq başı hər kənddə deyir 2-3 ev ola bilər bu tərəfdə. Onu da lap kompensasiyasını verə bilər Ermənistan. Biz verəsi deyilik. Yəni niyə boşaltmırsan Paşinyan? Bax düz deyək bir dənə əmir də bir dənə heç ordu zad da lazımdır. Polis qüvvələrini göndər ora. Cəmaatı çıxartsın və sonra Azərbaycan ordusu girsin. Demək ki söz oyunu vaxt artır. Tam vaxtı dedilər ki Brüssel səfərində istəyir masaya Qazağın kəndlərini gətirsin. Amma məlum oldu ki Brüssel səfərində o məsələ ümumiyyətlə müzakirə olunmadı. Biz elə dedilər. Ən azı, belə deyək də, səfərdən öncə də prezidentə zənglər gəldi von der Yo, Leyen olsun. Azərbaycanın mövqeyi, haqlı mövqeyidir. Qardaş, sən Xeyrola, mənim məsələmi göz görə görə, bəli, yox, bax, deyir ki, biz səndən danışırıq, mənim düşmənimi çağır, mənim düşmənimə iqtisadi kömək elə, dəstək ver, hər cür təhlükəsizlik qarantiyası. Deyir ki, biz sizin dövlətinizə təhlükəsizlik qarantiyası verməyə hazırıq. O nə demək təhlükəsizlik qarantiyası? Sən ölkən dediyin, onun ölkəsi dediyi dövlətin sərhədlərlə mən sərhədi müəyyən eləməmişəm. Sən hansı əraziyə belə deyək garantiya verəcəksən? KTMT-nin bir dəfə bəyanatı oldu. Dedi ki, Ermənistan müraciət elədi KTMT-yə Rusiya ki, məni müdafiə eləyir, Azərbaycan hücum eləyir. O da dedi, qardaş, sərhəd haradır? Sərhəddini göstər, mən gəlim o sərhəddini müdafiə edim. Sənin sərhəddin yoxdur Azərbaycanda. Bax mövqe odur. Amma Van der Leyen artıq beynində Ermənistanın xəttini çəkib, nə bilim Blinken çəkib, Macron çəkib. Qardaş biz öz aramızda bölməmişik. Sən hansı ərazinin təhlükəsizliyinin təminatını verirsən? Hələ Ermənistan bilmir onun ərazisi aradır. Hələ Azərbaycan 18-ci ildən bu yana sevinçam neçə il keçir? 100 ildən artıq vaxt keçir. 18-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti qurulanda sərhədlər müəyyən olunmadı. Niyə? Çünki ermənilər Naxçıvana hücum edirdilər, Qarabağa hücum edirdilər. Düzdür Zəngəzur biz 114 min hələ ümumi şərti deyirik. Yəni biz hələ İrəvanı haqsız yerə, qanunsuz onlara güzəşt məsələmiz də var. 9 min kvadrat dolardır. Biz, baxın, ruslar bizi işğal eləyəndə bolşeviklər Qarabağda Ermənistan ordularının, Azərbaycan Cümhuriyyətinin ordusu arasında müharibə gedirdi. Hələ müəyyən olunmamışdı sərhədlər, düzdür ya? Və 91-də biz müstəqil olanda yenə müharibə gedirdi. Bu sərhəd nə vaxt müəyyən olundu? Bax, indi deyir, Paşinyan əlində xəritə tutur. Bax, o xəritə nə istinadən deyilir ki, bizim xəritəmiz budur. Hansı razılıq, hansı müqavilə, hansı şərt? SSR-i, arkadaş, SSR-i daxili qərar. Bax, bir dövlət daxilində, öz aralarında, hansı ki o iqtisadi zonalara bölünür. Ve siyasi zonada dedir. Bizim maraqlarımıza zidd heç bir şey demədi. Dedi ki, bax bu xəritəyə sizin bu kəndlər yo, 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 bizim bizim deyil dedi. Yo, baxın, o Paşinyan nədir? Paşinyan orada erməni hiləsi işlədir. Bugün biz 8 kəndi istəyirik də. Hamımız bilirik ki, növbəti addımımız Zəngəzurun tələbidir. Tələbidir. Paşinyan nədir? Paşinyan deyir, mən səni bax görsün, məsələn, rəy yaradır. Mən Azərbaycan mövqeyindən çıxış eləm. Kənd bizim deyil. Yəni 3 dənə, 5 dənə balaca kəndi verim, Zəngəzur məsələsini qəbul eləyin. Biz desək ki, Paşinyan düz deyir. Onda deməkdir ki, Zəngəzur bizim deyil. Yəni 8 kəndə görə biz Zəngəzurdan imtina eləmək. Xeyr, Paşinyan o xəritəsi də yanlışdır. Hansı xəritə istinadən sən o xəritəni çıxartmısan? 89-a qədər, 89-cu ilə qədər Otlaq yeri adına, 87-88-ə də baxsaz görəsən. Otlaq yeri adından, nə bilim, suvarma yeri adından, kənd təsərrüfatı yeri adından Azərbaycan torpaqları hektar hektar Ermənistana verilib. Yəni biz niyə onu qəbul eləməliyik? Biz istəyirəm, bir də bizim belə məqam nə vaxt gələcək bilinmir. Dünya düzəni yenidən formalaşanda xəritələr yenidən formalaşır, sərhədlər yenidən çəkilir.